Bugündən etibarən Xersonda Rusiya öz hakimiyyətini niyə qədər Xersonda Ukrayna barına Xerson şəhərinin üzərində dalğalanırdı. Orada Ukrayna qanunlarına görə. Xersonda son zamanlar şiddətli döyüşlər gedir. İndiyə qədər Xerson şəhəri üzərində Ukrayna bayrağı dalğalanırdı. Orada yerli hakimiyyət Ukrayna qanunlarına görə işləyirdi. Bugündən etibarən Rusiya o bayrağı endirərək özləri bir xaini ora başçı təyin ediblər. Bu sözləri Kanal 13-ün efirində yayımlanan Rüfət Muradlı ilə açıq söz verilişində Ukraynanın Lvov şəhərindən canlı bağlantı vasitəsilə qonaq olan soydaşımız Azərbaycan Respublikasının daxili qoşunlarının keçmiş komandanı Fəhmin Hacıyev deyib. O əlavə edib ki, buna baxmayaraq Ruslar Xerson istiqamətində 4 kəndi itiriblər, yəni aldıqları kəndləri geri verməli olublar. Soydaşımız bildirir ki, Xersonda Ukraynanın partizan hərəkatının fəaliyyətə başladığı haqda məlumat var və onlar düşmənin ayrı-ayrılıqda məhv etmə prosesini həyata keçirirlər. Xersonda son zamanlar şiddətli döyüşlər gedib. Bugündən etibarən Xersonda Rusiya öz hakimiyyətini niyə qədər Xersonda Ukrayna barına Xerson şəhərinin üzərində dalğalanırdı. Orada Ukrayna qanunlarına görə yerli hakimiyyət işdi. Bugündən etibarən Rusiya o bayrağı indirərək özləri bir xaini ora başçı təyin ediblər, amma buna dünən isə Ruslar Xerson istiqamətində ən azından 4 kəndi itiriblər, yəni aldıqları yeri geri verməyə məcbur oldular. Xersonda atəş səsləri var, amma Xersonda Ukraynanın partizan hərəkatı fəaliyyətə başladığı məlumat var. Partizan hərəkatı Xersonda düşmənin ayrı-ayrılıqda məhv olması prosesini həyata keçirir. Xersondan sonraki proseslər isə əsasən Nikolayev və Odessa üzərindədir. Nikolayev və Odessa üzərində deyilmək istəyirəm. Bilirsiniz ki, Odessa'nın və Nikolayev'in işğal olunması üçün Xersona daxil olundan sonra, Kakhov Xersondan sonra bu istiqamətdə də hərəkətlər etməyə başlayandı. Bugün gün ərzində bir neçə dəfə, dünənlə bu gün ərzində, Dnestrov, yəni Dnestrovyanı ərazidə, hansı ki orada qaqavuzların yaşadığı bir separat qurum var, o qurumun yaşadığı ərazidə orada Rusiyanın yuxarı Qarabağda olduğu kimi 1800-ə yaxın hərbi qüvvəsi var. Bu təqribən 4 taktik batalyon edir. Orada administrativ binaya, boş administrativ binaya qranatomyotla vurulub, yəni qranatatanla vurulub və bir neçə dəfə orada partlayış baş verib.